Rahat Bey ilk dəfədir evimizdə qonaqdır. Bəli, ilk dəfədir. Bu cür gözəl bir günə təsadüf elədi. Ha, olmuşdu. Yox, birinci dəfədir. Birinci dəfədir. Yadınızda gələcəkdi, nəsə bir problem yaşandı, gələ bilmədi. İlk dəfədir. Rəhim də var idi onda. Rəhim bəy var idi. Bəli, Rəhim bəy olmuşdu. Onda Rəhim idi. Bu dəfə fərqlidir. Onda Rəhim idi. Onda Rəhim idi. Bu dəfə isə. Keçən dəfə elə bir bal şokolad gələcək. Onlar da bal şokolad. Bunun marmeladı. Bunun üzərində malmalatı da. Də, var. Rauf da çox istedadlı bir insandı. Çox, maşallah, çox, çox. Yəni bu illər ərzində də çox tanındı, çox sevildi və mahnıları dillər əzbəri oldu. Biz ən çox dinlədiyimiz mahnı o, mənfi 40 dərəcə idi, Zaurla bərabər dinləyirdik. Mənə elə gəlir ki, Raufun olduğu kimi özünü təqdim eləməyi cəmata sevdirdi. Bəli. Ən birinci usbek, istedadı, bəli. Yəni, bax, onu həm hərəkətləri ilə çəkinmədi, mən belə hərəkət eləsəm görəsən necə olar, mən bunu belə desəm görəsən necə olar, nə varsa, mən ona görə sevdim, mən ona görə qəbul elədim və mən ona görə, bəlkə də elə Aygün xanım da məhz ona görə seçim edir. Elə mənliqə hamı da ona görə. Hamı ona görə seçim edir. Çünki doğrudan da Rauf necə varsa, öz hərəkətləri ilə, öz özəlliyi ilə özünü təqdim etdi tamaşaçılara, mən deyərdim, Əslində, bugün həm Aygün xanımın yaradıcılığı gecəsidir. Heç bir yaradıcılıq deyil, xeyr, Aygün onun dostları. Biz Aygün xanımla ili yekunluyuruq və ilə başlayırıq. Bəli, bəli, bəli. Biz də belədir, biz də belədir. Bu bizdə qaydadır artıq ki, Aygün xanımla yekunlaşdırırıq illərimizi, illərimizi də ondan başlayırıq. Əslində, xatırlayırsan ki, biz bu mövsümü də məhz Aygün xanımla başlamışdıq. Biz hər mövsümümüzü onunla başlayırıq. İlk açılışımızı sizlə eləmişdik. Ümumiyyətlə, sizin xəbəriniz var, show business Aygün xanımla başlayır. Çox gözəl dedin, Rauf, çox gözəl dedin. Bax, niyə də yox? Niyə də yox? Niyə buna qısqançlıqla yanaşmaq lazımdır? Niyə də yox? Məsələn, bir ay günümüz var. Sənəti, oxumağı, mahnıları belə fərqlidir. Ona görə də, məsələn, məncə Aygünə bunu deyib də, buna təkan verib də daha böyük zirvələrə götürmək lazımdır. Niyə də yox?